Sabahınız xeyir olsun. Səhərləriniz bax belə rəqslər kimi rəngarəng, təravətli, müxtəlif, özünə məxsus olsun. Çünki bu Azərbaycan mədəniyyətidir və bu günə təsadüf edir bizim beynəlxalq rəqs günü. Çünki həyatımız rəqslə dolu olduqca, həyatımızda bir ritm olduqca, nəbz olduqca onu o həyatı doyunca yaşamağa dəyər. Sabahınız xeyir olsun. Biz yenidən efirdəyik. Sabahınız xeyir olsun səhər çağı izləyiciləri. Həmkarımın fikirlərinə qoşularaq, mən də sizə, həyatınıza ritm arzulayıram, dinamik arzulayıram, pozitivlik arzulayıram. Çünki rəqs deyəndə insanın göz önünə ancaq dinamika, enerji, pozitivlik, yüksək əhval-ruhiyyə gəlir və gözəl bir rəqs nümunəsinə başlamağımız da əbəs yeri deyildi. Çünki bugün 29 aprel tarixi Beynəlxalq Rəqs günü ilə də yadda qalır. Təbii ki, qarşıdakı dəqiqələrdə bu haqda ətraflı məlumat verəcək. Amma düşünürəm ki, bugün əhval-ruhiyyəmiz digər günlərə nisbətən bir addım daha yüksək olacaq. Nə deyirsən? Mütləq. Çünki həftənin ilk günü, iş günü sadəcə insan çalışır ki, özünü elə pozitivə kökləsin. Biz də bugün həftəmizin ilk günü çalışacaq. Maraqlı məlumatlar, maraqlı həmsöhbətlər, musiqi nömrələri təqdim olunacaq və sözsüz ki, rəqs də olacaq. Bəli. Hələ bəlkə biz özümüz də qoşulub bir rəqs elədik. Bax belə, biz başlayırıq və xüsusilə bizim ilk görünən görüntülərimiz də rəqsdən bağlı olaraq sanki bir mədəniyyət qovşağına bənziyirdi. Çünki mədəniyyətlərin qovşağı məhz mədəniyyətin beşiyi, paytaxtı sayılan Şuşada daha möhtəşəm və təntənəli görünür. Və əziz tamaşaçılar, 6-cı Ümumdünya Mədəniyyətlər Arası Diyaloq Forumunun keçirilməsinə saylı günlər qalıb. İlk xəbərimizi bununla başlayırıq. Mayın 1-dən 3-ünədək ölkəmizdə sülh və qlobal təhlükəsizlik naminə diyaloq, əməkdaşlıq və qarşılıqlı əlaqə mövzusunda baş tutacaq bu forum. Mədəniyyət Nazirliyi, BMT-nin Sivilizasiyalar Alyansı, Təhsil, Elm və Mədəniyyət Təşkilatı, İslam Dünyası Təhsil, Elm və Mədəniyyət Təşkilatı və BMT-nin Ümumdünya Turizm Təşkilatının birgə tərəfdaşlığı ilə keçiriləcək. Mədəniyyət Nazirliyindən bildirilib ki, forumun əsas məqsədi mədəniyyətlər arası əməkdaşlıq və diyaloqun təşviqi üçün mühüm beynəlxalq platforma kimi Bakı prosesinin rolunu möhkəmləndirməkdir və 3 gün davam edəcək tədbir çərçivəsində 12 panel müzakirə və 4 plenar sesiyanın keçirilməsi nəzərdə tutulur. Müzakirə olunacaq mövzular isə təhsil, gənclər, iqlim dəyişikliyi, süni intellekt, mədəni irsin mühafizəsi, qanunsuz miqrasiya və digər bir çox sahələrə əhatə edir. Tədbirdə dünyanın 100-dən çox ölkəsinin aparıcı beynəlxalq təşkilatları, hökumət üzvləri, parlament sədrləri, müavinlər, beynəlxalq media nümayəndələri, beyin mərkəzləri qeyri-hökumət təşkilatlarının qatıldığı forum iştirakçıları dünya üçün aktual olan çağırışlar və məsələləri müzakirə edəcək. Həmçinin bir sıra ölkələrdən dini liderin iştirakı ilə dinlər arası diyaloq vasitəsilə etimadın möhkəmləndirilməsi adlı plenar iclasın keçirilməsi də planlaşdırılıb. Forum iştirakçılarının işğaldan azad edilmiş ərazilərə səfəri Ağdam və Şuşada iki xüsusi panel sesiyasının keçirilməsi də nəzərdə tutulub. Bəli, qlobal çağırışlara gözləntilər çoxdur və düşünürük ki, məhz bu mühüm sahələrə əhatə edən bir çox sualların cavabı da bu plenar iclaslarda, müzakirələrdə işıqlandırılacaq. O ki, qaldı Şuşada keçirilən tədbirlər, xüsusilə bu il, 24-cü ildə mədəniyyətlərin mərkəzi kimi və ümumən İslam mədəniyyətinin paytaxtı elan olunması ilə bağlı tədbirlər planı hazırdır və o tədbirlərdən biri reallaşacaq 9-cu Bülbül Beynəlxalq Bülbül Vokalçıların Bülbül adına 9-cu Beynəlxalq müsabiqəsi. Deməli, müsabiqə 3-9 iyun tarixində Şuşa şəhərində baş tutacaq. Müsabiqəyə 18-36 yaş arası iştirakçılar buraxılır. Müsabiqədə opera müğənniləri, məzunlar, orta və ali musiqi təhsil müəssisələrinin müəssisələri, musiqi məktəbi, musiqi kolleci,
Musiqi Akademiyası, Musiqi İnstitutu, Xor Ali Məktəbi, Musiqi Təhsil Bölmələri olan Ali Məktəblər, Magistratura və Aspiratura tələbələri də iştirak edə biləcəklər. Müsabiqənin keçirilmə şərtləri ilə daha yaxından tanış olmaq üçün elə ekranda gördüyünüz linkə daxil ola bilərsiniz. Bülbül As Foundation, yəni bu link vasitəsilə ətraflı məlumat əldə etmək olar. Bəli, gündən günə gözəlləşən Şamız daha bir tədbirə ev sahibliyi eləyir və bu da təbii ki, hər birimizi sevindirir. Digər işğaldan azad olunmuş ərazilər və xüsusilə biz Ağdama baxanda biraz qəlbimizdə belə sızıntı yaşayırdıq ki, bir dənə salamat bina qalmayıb. Amma orada yenidən qurulan binalar, tikinti işləri, yenidən qurulma işləri doğrudan da insanı sevindirir və İlk azan da artıq Ağdamda oxunub. İşğalda əsasən ən çox vandalizm aktlarına məruz qalan Ağdamda xüsusilə Cümə məscidi idi və Cümə məscidi yenidən rekonstruksiya və restaurasiya olunandan sonra nəhayət ki, ziyarətçilərə öz qapılarını açdı və elə erməni işğalı dövründə yandırılaraq məhv olunan Ağdam Cümə məscidində ilk azan səsləri eşidildi. Prezident İlham Əliyev və Qırğız Respublikasının prezidenti Sadıq Cabar bugün ötən günlərdə Ağdam Cümə məscidinin bərpadan sonraki açılışında iştirak etdilər. Artıq məsciddə ilk azan da verilib. Qeyd edək ki, konservasiya və restaurasiya işləri məscidin ilkin memarlıq üslubuna uyğun olaraq Heydər Əliyev fondu tərəfindən Paşa Holding şirkətinin dəstəyi ilə aparılıb və məscid əvvəlki tarixi görkəminə qaytarılıb. Təbii ki, bu xəbər hər birimizi sevindirir, qürurlandırır və təbii ki, vaxtaşırı şəkildə buraxılışlarımıza biz tez-tez artıq bu məlumatları veririk yeni quruculuq işləri ilə bağlı. Ağdamda plana əsasən, yenidən qurma planına əsasən, deyərdim ki, dünyanın ən gözəl şəhərlərindən birinə çevriləcək. Biz davam edirik və səhər çağında xüsusilə xəbərimiz var rubrikasında müxtəlif mədəniyyət məkanlarında baş verən hadisələr var ki, əməkdaşlarımız onları işıqlandırır və biz də sizə ötürürük. Bu dəfə biz görkəmli bəstəkar Üzeyir Hacıbəyli məktəbinin yetirməsi, tələbəsi olan, bir çox mahnı və romansların müəllifi olaraq tanınan Ədilə Hüseynzadənin yaradıcılığına həsr olunmuş Ədilə Hüseynzadə 108 adlı bir tədbirin iştirakçısı olmuşuq və qarşıdakı elə süjetdə də təqdim olunacaq bir çox məqamlar var. Yaxşı olar ki, diqqət yetirək. İzləyək. Bülbülün ifasında vəslin həvəsini dinlədikdə atası Hacı Ağa Hüseynov dünyanın xoşbəxti mənəm. İndi mən rahat ölə bilərəm. Mənim övladım öz vətəninə layiqli və gərəkli bir vətəndaşdır söyləyərək iki gün ötdükdən sonra həyata gözlərini yumdu. Ədilə Hüseynzadə elə bəstəkar idi ki, musiqisi ilə insanı düşündürür, onu daxili dünyasına tərəf çevirirdi. Yazdığı musiqidə öz dünyasının gizlin parçalarını birləşdirir, seçdiyi şeirlərlə sanki həmin dünyadan söz açmağa çalışırdı. Ovucda birləşməyən xətlər kimidir bəzi insanların taleyi. O qovuşmaz xətlər Ədilə Hüseynzadəni gözəl insanlarla əhatə etsə də, ailəsindən, sevdiklərindən uzaq saldı. Bu həsrəti bəzən aşkar, bəzən isə gizlin olan kədəri Ədilə Hüseynzadənin yazdığı hər musiqidən boylandı. Hər not qanla yazılmalı, canla bəstələnməlidir deyən bəstəkar yazdı, yaratdı. Yaratdıqlarını dərin fəlsəfi aləmindən yoğurdu, zərifliklə nəqş etdi notlara. Ədilə Hüseynzadə musiqini sevdiyi qədər riyaziyyata da möhkəm bağlıydı. Ancaq riyaziyyat onu musiqidən uzaq sala bilmədi. Bir vaxtlar Çəmbərəkənddə musiqi hazırlığında eşitdiyi sədaların cazibəsi sonralar onu konservatoriyaya, Üzeyir Hacıbəylinin yanına apardı. Gözəlim, yar gözəlim,
Filmin qəhrəmanı Asiyanın partiyasını mezo-soprano kimi nadir səsə malik Ədilə Hüseynzadə oxuyub. Üzeyir Hacıbəyli də ifanı ilk eşidəndə Zarafatyana ən çox Asiyan oxumağını bəyəndim söylədi. Ədilə Hüseynzadə Üzeyir Hacıbəylini təkcə bir müəllim kimi deyil, həm də qayğıkeş ata kimi görürdü. Bəstəkarlığı Üzeyir bəydən əxs edən Ədilə Hüseynzadə onun ölümünü dərin kədər hissi ilə qarşılayıb. Yazdığı əsərlərində də müəlliminin ənənələrini qoruyurdu. Vokal silsilələr, kamera instrumental, simfonik, xor nümunələrinin müəllifi olan Ədilə Hüseynzadə özünə olduğu kimi tələbələrinə qarşı da tərəfkar idi. O, məzmuna, dərinliyə, sadəliyin zərafətinə əhəmiyyət verirdi. Özü də romanslarına şeir seçərkən onların musiqi ilə necə uzlaşacağına, insanlara duyğuları, fikirləri necə ötürəcəyinə diqqət edirdi. Bəlkə də riyazi bilikləri ona belə biçimli, dəqiq musiqi fikirləri yazmaqda kömək olub. Müraciət etdi şairlər də sözün bütün rənglərini incəliklə vəsf edənlər idi. Musiqisi isə sakit axan çayı xatırladırdı. Bəzən şəffaflıqdan çay daşlarının göründüyü, bəzənsə coşqun sular kimi idi əsərləri. Bəstəkar Rəsul Rzanın sözləri ilə sanki özündən, həyatından bəhs edirdi. Yaşamaq ancaq zövq deyil, məmnunluq deyil. Yaşamaq həm istirabdır, həm sevinc. Hansı ömür var, başdan başa, hamar və dinc. Bəli, davam edirik və düşünürük ki, bugün aprelin 29-una təsadüf edən Beynəlxalq Rəqs Günü bu Azərbaycan mədəniyyətində çox əsrlik, çox qədim bir rəqs növlərinin mövcud olması haqqında bizə bir məlumat ötürür. Və biz bir çox əsrlərə, bir çox dönəmlərə diqqət yetirdikdə rəqslərin müxtəlif nümunələri demək olar ki, Azərbaycan mədəniyyətində var. Xoreoqrafiya, milli rəqslər və hətta indi müasir dünyamızda olan musiqili rəqslər var ki, onlar çox bəyənilir, Azərbaycanda sevilir. Və yenilər də yaranmaqdadır, deyərdim. Xoreoqraflar hər hansı bir musiqiyə yeni rəqs quruluşlarının verməsi, yeni rəqs elementlərinin üzə çıxması, düşünürəm, həm maraqlıdır və dəfələrlə studiyamızda da qonaq olub rəqs qruplara. Aprelin 29-u peşəkar və ya həvəskar rəqslə məşğul olan, istəyirik ki, ətraflı məlumat verə və rəqsi sevən hər kəsin bayramıdır, əziz tamaşaçılarımız. Beynəlxalq Rəqs Günü 1982-ci ildə UNESCO-nun Beynəlxalq Rəqs Şurası tərəfindən təsis olunub. Günün təsis olunmasında məqsəd ictimaiyyətin diqqətini rəqs sənətinə cəlb eləməkdir. Dünyanın əksər ölkələrində olduğu kimi, ölkəmizdə də Beynəlxalq Rəqs Günü təsis olunduğu tarixdən hər il qeyd olunur və Azərbaycanda rəqsin tarixi olduqca zəngin və qədimdir. İncəsənətin bir qolu olan rəqslərimiz ülvilik, gözəllik və birlik rəmzi sayılır. Bugün elə səhər çağında da bizim artıq rəqs qrupumuz var. Sənət Uşaq Musiqi və İncəsənət Mərkəzinin balerinaları bizimlə bu səhərdir. Dilbər Əhmədzadə və Məryəm Nəcəfova gözəl bir psixato variasiyasını təqdim edəcəklər Sivilya baletindən və bədii xoreoqrafı isə Səlminaz Salmanovadır. Gəlin izləyək, sonra söhbətimizi davam etdirək.
Davam edirik. Əziz tamaşaçılarımız, bir daha sabahınız xeyir, gününüz uğurlu olsun və daha bir sevindirici xəbərimiz var. Vaxt itirmədən istəyirəm sizə təqdim eləyək. Füzuli şəhərinə növbəti köç reallaşıb və karvan yola düşüb. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pionier düşərgəsi, yarımçıq tikililər, inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç kervanı aprelin 29-unda yola salınıb və bu mərhələdə Füzuli şəhərinə daha 39 ailə, 153 nəfər köçürülür. Bakı və Sumqayıt şəhərlərindən Abşeron rayonundan köçürülən 33 ailə, yəni 131 nəfər, paytaxtın Qaradağ rayonundan yola salınıb. Yevlax şəhərində Füzuli və Şamaxı rayonlarında məskunlaşmış 6 ailə, ümumilikdə 22 nəfər məskunlaşdıqları ərazidən yola salınacaq və Füzuli rayonunun Əhmədbəylik kəndində köç karvanına qoşulacaq. Beləliklə, bugünkü köç də nəzərə alınmaqla Füzuli şəhərindən köçürən ailələrin ümumi sayı 822-yə, yəni 1132 nəfərə çatacaq. Yəni, bu yeni ailələrin yeni həyatı başlayır və yeni talihlər yazılır və biz nəhayət ki, o işğaldan azad olunan ərazilərdə yeni ailələrin köçürüldükdən sonra onların müsahibələrində də böyük bir sevinç hissi duyuruq. Yeni dünyaya gələn körpələr, yeni məşğuliyyətlər, işiniz aban da olsun, bir daha yeni evləriniz mübarək. Və yeni həyatınız mübarək olsun. Əziz ailələr, davam edirik əziz tamaşaçılarımız, maraqlı bir sərgi baş tutub. Əslində, bu sərgi digər sərgilərdən bir çox məqamlarına görə fərqlənir, seçilir. Həm də deyərdim ki, bir addım, bir pillədə daha maraqlı olub. Çünki müxtəlif Bakı havası yaşanıb orada, Bakı əhalinin ortamını təsvir ediblər o sərgidə. Söhbət hansı sərgidən gedir? Biz kimik? Məclis onun məclisidir. Bax, belə bir misralara həsr olunmuş fərdi sərgi keçirilib muzey mərkəzində. Şair Əliağa Vahidin yaradıcılığına həsr olunmuş. Bu sərgidə elə həmkarımın dediyi kimi Bakının müxtəlif istiqamətlərdən bəzi çalarları qatılan sərgidə maraqlı bir tədbir baş tutub. Yaxşı olar, izləyək bizdə. Müzey mərkəzində Pərviz Abbasovun Biz Kimi Məclis Onun Məclisidir adlı fərdi sərgisi açılıb. Sərgi şair Əliağa Vahidə həsr olunub. Müasir Azərbaycan incəsənətini öz individual yaradıcılıq fəaliyyəti ilə təmsil edən istedadlı gənc rəssam Pərviz Abbasov rəngkarlıq, heykəltaraşlıq və illüstrasiya sahəsində maraqlı əsərlərin müəllifidir. O, bu sərgidə ənənə və müasirliyin sintezini əks etdirməyə çalışıb. Əslində, çoxdan da belə bir ideya var idi beynimdə, köhnə Bakı ilə, təzə Bakı ilə sintezini yaratmaq və 5 il ərzində ərsəyə gətirdiyim bu rəngkarlıq əsərləri və heykəltaraşlıq əsərləri. Əslində, heykəltaraşlıqla artıq 15 ildən çoxdur ki, məşğulam və ümid edirəm ki, bugün sərgiyə gələn tamaşaçılar da bugün sərgidən zövq alacaq. Sərginin açılışı Qəzəlxan filmindən fragmentlə başlayıb. Video installasiya və şov proqramı ilə davam edib. Sərginin ideyası köhnə Bakını və onun ənənələrini yaşatmaqdır. Nümayiş edilən əsərlər qədim Bakının hər anını ehtiva edərək tamaşaçını zaman səyahətinə çıxarır. Rəssamın Bakıya olan məhəbbəti əsərlərdə təkcə mövzusu baxımından deyil, eyni zamanda çəkilmə tərzi və texnikası ilə də bir-birini tamamlayır. Əsərlərdə o dövrün küçələri, toy adət-ənənələri, məhlədə nərd oynayan sakinləri təsvir olunub. Pərvizin bu bütün prosesində yanında olmuşam, çox şeyləri görmüşəm. Pərvizin işlərinə baxanda Pərvizin işlərindəki o həyat eşqi, o rəngləri çox gözəl ötürür insana və ümid edirəm ki, inşallah bu sərgidə də həmin o yaşama sevinci, insandakı o enerjini üzə çıxardır. Biz kimik? Məclis onun məclisidir. Maraqla qarşılanıb. Sərgi aprelin 30-una dək davam edəcək. Rüya Salmanova, Əli Abbaslı, Səhər Çağı. Müzik
Bəli, davam eləyirik əziz tamaşaçılarımız. Sərgidən görüntüləri də izlədik və daha bir maraqlı məlumatımız var. Əslində Azərbaycan muğamından, kökümüzdən danışanda təbii ki, saatlarla, günlərlə dayanmadan danışmaq olar ki, o muğamın sehri heç dilimizi anlamayan əcnəbi vətəndaşları belə heyrətə gətirir. O ki, qaldı bizim yeniyetmə gənclərimiz, musiqiyə bağlı olanlar və xüsusilə də ötən günlərdə sosial şəbəkələrdə bir məktəblinin Bayatı Şiraz səslənərkən kövrələrək onu dinləməsi bir çox insanları riqqətə gətirdi. Elə o görüntüləri istərdik. Bir də təqdim edək. Bəli. Bax, bu cür dinləyir bizim balaca fidan körpələrimiz Bayatı Şirazı. Yəqin ki, bu bir növ irsdən, kökdən gələndir. İnsanların kodlaşdırılmış bir hüceyrələrində Doğrudur. Olan o musiqi səsləndikcə, bax, bizim balaca dostlarımız da bu cür reaksiya verir. İnsan sanki qəlbinin sarı sininə toxunur. Bəli. Bayatı Şiraz səslənəndə. Düşünürəm, izləyək həmin görüntüləri. Əslində, sevgi ilə belə sıradan yaranmır. Gərək onu eşidəsən, əxs edəsən. O, hər zaman səslənsin ki, bax, belə uşaqların da bu cür reaksiya verməsi, onu sevməsi bu davamlı şəkildə baş verir və illər Bəli. Sonra onlar böyüyəcək. Bəziləri bəlkə elə onların arasında xanəndəsi, vokalçısı, Əlbəttə. Musiqi mədəniyyəti ilə bağlı olan bir mütəxəssis olacaq. Hər şey bu, əslində, körpələrimizin düşünürəm vətənə bağlılığından da irəli gəlir, vətənin sevgisindən də irəli gəlir və ən qürur verici, sevindirici məqamlardan da biri odur ki, artıq Bayatı Şiraz işğaldan azad olunmuş ərazilərimizə hər qarşında demək olar səslənir və artıq o işğal altında olan torpaqlarımız öz əzəli əbədi sahiblərinə qovuşublar. Xocalıdan danışacaq, Xocalının gözəlliyindən və bu ərəfələrdə Xocalı sakinləri düşünürəm, yaxşı xatırlayar, bax, ekranda olan o görüntüləri canlı-canlı şəkildə görürlər. Bax, indi bu təqdim etdiyimiz görüntülər heç də hər hansı bir beynəlxalq jurnalın səhifələrindən, dərgilərindən deyil. Bu məhz Xocalı lalələridir. O işğaldan azad olunanda biz düşünürdük ki, bu cür bir vandalizm aktına məruz qalan ərazi, görəsən nə vaxt bir gözəl görkəm alacaq, nəfəs alacaq, amma sən demə bu mümkün imiş. Bəli. İnsanın ruhunu oxşuyur, insanın gözünü oxşuyur bu gözəllik. Amma yaz aylarında sən demə elə Xocalı xüsusi olurmuş. Aprel ayında Qarqar çayı ətrafındakı nisbətən düzən əraziləri bəzəyən allalələr, bax belə yoldan keçənlərə özünə heyran edir. Bax, düşünürsən ki, Kənan, bu cür mənzərələr bizim gənc rəssamların tablolarında yeni bir mövzudur. Əlbəttə. Ora, məsələn, xüsusilə də peyzaj rəsim istiqaməti ilə məşğul olan rəssamlarımız bu yenidən bu görüntüləri. Gəncədə, Şamaxıda lalələr, sonra harada var lalələr? Bir çox dağətəyə bölgələrimizdə var deyək. Dağ, xüsusilə dağ döşünlüyü olan lalələri. Yəni, bunları ən çox rəsm əsərlərinə köçürənlər indi Xocalıdan çəkəcək lalələri. Nə gözəl. Davam edirik, əziz tamaşaçılarımız. Azərbaycan Rəssamlar İttifaqının fərdi sərgisi açılıb. Gənc rəssamın fərdi sərgisi açılıb və Cəhə Səmədova adına sərgi salonunda baş tutub bu sərgi. Tədbirdə xalq rəssamı Ağəli İbrahimov çıxış edərək ölkəmizdə yaradıcı gənclərə göstərilən dövlət qayğısından belə sərgilərin təşkili yeni istedadların üzə çıxarılmasında mühüm rol oynamasından danışıb. Bildirib ki, 20 yaş olmasına baxmayaraq Xədicə bugün sərgi salonunu öz əsərləri ilə tam olaraq bəzəyə bilib. Bu da onu işarədir ki, gənc rəssam sənəti sevir və daim axtarışdadır və bu əsərlərin hər biri müxtəlif mövzularda da, eyni mövzuda, eyni zamanda onu da qeyd edək ki, sulu boya
Bununla işləmək gənclər üçün o qədər də asan deyil. Amma biz sərgidə çox sayda sulu boya ilə işlənmiş əsərlərə də rast gəlirik. Aprelin 30-una dək davam edəcək sərgidə müəllifin rəngkarlıq, dekorativ tədbiqi sənət və heykəltaraşlıq nümunələrdən ibarət 60-dan çox əsəri nümayiş olunacaq. Davam edirik. Xəbərimiz var rubrikasında müxtəlif məkanlardan çəkilən tədbirlərdən biri də, xüsusilə də Süleyman Ələsgərovun qeyd etdiyimiz onun yubiley ərəfəsində keçirilən tədbirlər sırasında növbəti bir tədbirdə baş tutub. Bəli. Və həsr olunan milli musiqi alətləri, həsr olunan tədbirdə milli musiqi alətləri ifaçılarının və xanəndələrin çıxışları da olub və qala konsert keçirilib bununla bağlı. Əməkdaşlarımız da bu maraqlı qala konsertlə bağlı süjet hazırlayıblar. İzləyək düşünürəm. Respublikada gənc istedadların aşkara çıxarılması, onların professional inkişafının dəstəklənməsi, ifaçılıq sənətinin inkişafı məqsədi ilə Elm və Təhsil Nazirliyi, Mədəniyyət Nazirliyi və Bülbül adına Orta İxtisas Musiqi Məktəbinin birgə təşkilatçılığı ilə xalq artisti, bəstəkar Süleyman Ələsgərovun 100 illik yubileyində həsr olmuş milli musiqi alətləri ifaçılarının və xanəndələrin Respublika müsabiqəsi keçirilib. Çox böyük axın oldu bölgələrdən, şəhərdən, yəni musiqiçilər, uşaqlar belə maraqla qarşıladılar bu müsabiqəni. Onlardan 200 nəfər laureat adına layiq oldular, yarısı. Yəni ki, bu çox gözəl rəqəmdir və mən ürəkdən təbrik edirəm bütün uşaqlarımızı, bütün müəllimləri. İştirakçılar bu müsabiqələrdə 22-si başlayıb, 22-si çıxış etmişdilər və musiqi heyəti tərəfindən onlar diplomlarla, fəxri fərmanlarla tərtib olmuşdular. Mən bir çox müsabiqələrdə iştirak eləmişəm. Ulu Öndər Heydər Əliyevin 100 illiyi münasibəti ilə 4-cü Respublika müsabiqəsinin Qran Pri mükafatına layiq görmüşəm. Mən bu günlərdə Süleyman Ələsgərovun 100 illiyi münasibəti ilə müsabiqədə 1-ci yerə layiq görüldüm. Şəmkir Şəhər Uşaq Musiqi Məktəbindən bu yarışmaya qatıldım. Mən bir çox yarışmalarda da qalib olmuşam və burada Süleyman Ələsgərovun 100 illiyinə həsr olmuş müsabiqədə 1-ci yerə layiq görülmüşəm. Müsabiqənin sonunda qaliblərin ifasında qala konsert keçirilib. Könül Rəhim, Səhər Çağ. Davam edək və xüsusilə 6-cı mədəniyyətlərarası foruma diqqət yetirdikdə onlarda müzakirə olunan mövzulardan biri də süni intellektlə bağlıdır. Çünki süni intellekt demək olar yeni əsrin yeni möcüzəsidir. Hətta 24-cü ildə ona müraciət sahələri o qədər müxtəlifdir ki, istər sosial sahə olsun, artıq tələbata çevrilib deyəsiniz. Məncə də iqtisadi sahədə, yəni intellekt, süni intellektin bu qədər insan həyatına daxil olması yeni sahələri də bir növ mərkəzə gətirir və düşünürük ki, sən bilən Kənan, uşaqlar və süni intellekt bu necə bir səslənə bilər? İndi bax düşünürük, bizə biraz müəmmalı görünsə də, amma bu tərəfdən bir faydası da var ki, süni intellekt cizgi film qəhrəmanlarını artıq canlandırır. Maraqlıdır. Yəni, o cizgi film qəhrəmanlarını biz hər zaman belə sadəcə bir real qəhrəman kimi görməsək də, amma nəhayət ki, The Adventures of Jimmy Neutron, Boy Genius, Hey Arnold, The Wild Trombers kimi məşhur cizgi filmlərin qəhrəmanları canlı olsaydılar, bax, belə görünərdilər. Bəli, yəqin bu sual bu məqam bir çox uşağı maraqlandırır. Artıq süni intellekt vasitəsilə bunu həyata keçirmək mümkündür. İnternetdə neyron şəbəkə tərəfindən canlandırılan cizgi film qəhrəmanlarının bax, bu görüntüləri yayılıb, kadrlar istifadəçilər tərəfindən böyük maraqla qarşılanır. Bizim üçün də maraqlıdır.
Davam edirik səhər çağında və xüsusilə də növbəti saata qədəm qoyuruq və bu bir saat ərzində xüsusi müxtəlif məkanlardan olan ən vacib məlumatlar, baş verən tədbirlər haqqında məlumat verdik və ötən həftə də baş verən bir hadisə xüsusilə də Azərbaycan və Qırğız xalqı üçün düşündük ki, yaxşı bir möhtəşəm bir təntənəli hadisə idi Bakıda. Çingiz Aytmatovu sevənlər nəhayət ki, onun abidəsinin ucaldılmasının şahidi oldular. Və cənab prezident bu abidənin açılış mərasimində iştirak eləyib bir neçə gün bundan öncə. Məkdaşlarımız da bu abidə ilə bağlı maraqlı bir sujet hazırlayıblar. Addım-addım rubrikasında tanış olacaq. Əsərləri dünyanın 174 dilinə tərcümə edilən görkəmli yazıçı Çingiz Aytmatov. O, nəinki qırğız, həmçinin dünya ədəbiyyatını bənzərsiz obrazlarla zənginləşdirən qələm sahiblərindəndir. Çingiz Aytmatovun heykəlinin paytaxtımızda ucaldılması isə onun yaradıcılığına verilən ən gözəl dəyərdir. O, nəinki yazıçı, əsərləri ruhun dərinliklərinə nüfuz edən, insanları həyatın, sevginin mənası barədə düşünməyə vadar edən əsil söz dahisi idi. Çingiz Aytmatovun bir-birindən maraqlı əsərləri oxucularını onun böyük yaradıcılıq istedadına heyran qoymağı bacarırdı. Çingiz Aytmatov mən o qırğız ədəbiyyatının, qırğız şifahi bədii düşüncəsinin min illəri daşıdığı enerjini, manasla şifahi şəkildə daşıdığı enerjinin bir çox vulkan kimi bir püskürməsi, çox mükəmməl bir şəkildə bədii nəsirdə, yazılı ədəbiyyatda ifadəsidir. 58-ci ildə çap olunan Cəmilə ilə Çingiz Aytmatovun dünyaya bir qapı açılıb dünya ədəbiyyatı üçün. Buna baxmayaraq Aytmatov təbii ki Cəmilə ilə qalmayıb və onun sonrakı yazdığı əsərlər ümumiyyətlə insanı, bəşəriyyəti düşündürən əsərlərdir. Çingiz Aytmatovun bürüncdən hazırlanan və hündürlüyü 3 metrə yaxın olan heykəlinin çəkisi təqribən 6 tondur. Abidənin önündə isə Azərbaycan və İngiliz dillərində məlumat lövhəsi də yer alır. Xalq rəssamı Natiq Əliyevin eskizi əsasında hazırlanan və 6 aya ərsəyə gələn heykəlin memarı isə Malik Babayevdir. Çingiz Aytmatov əsərlərini mən əvvəl də oxumuşdum, amma bu əsər abidənə əlaqədar bir daha onun həyatı ilə, onun əsərləri ilə tanış oldum və çalışdım ki, onun obrazını təkcə şəkillərdə deyil, onun obrazını onun əsərlərindən görə bilim. Çünki o şəkillə bənzətmə bir şeydir, amma heykəldə daha çox obraza üstünlük verilir. Hər bir abidədə mən çalışam ki, tamaşaçıya müəyyən ipucuları verim. Yəni, abidədə bildiyimiz ki, heykəlin ümumiyyətlə imkanları çox məhduddur. Yəni, bu rəsm əsəri deyil ki, burada fonda nəsə bir digər atribut göstərəsən. Amma ona baxmayaraq, mən çalışdım, orada onun 3 kitabını göstərmişəm. Dinamikanı artırmaq üçün təbii ki, o pencək olmalı idi. Pencək orada həm dinamika artır, həm də hava verir. Çingiz Aytmatovun heykəlinin Bakıda açılması Azərbaycanla Qırğızıstan arasında qardaşlıq münasibətləri tarixində əlamətdar hadisədir. Bu, dostluğun, qardaşlığın və birliyin bir rəmzidir. Fidan Eldarova, Aydın Ənvəroğlu, Əli Abbaslı, Səhər Çağı. Davam edirik, ölkənin Qızıl Fondunda və Dövlət Film Fondunda saxlanan bir çox arxiv materiallar var ki, onlar hər zaman filmlərdə, bəzi fotoşəkil kimi sənədli filmlərdə və təqiqat işlərində istifadə olunur. Amma bir xüsusi bir film haqqında kadr var ki, bu bizim illərlə izlədiyimiz Arşın Malalan filmidir. Bəli. İlk versiyası. Arşın Malalan filminin ilk versiyasına məxsus bir film sərgi fotosu, yəni təqdim olunub film fondunun arxivinə yenidir, yəni indiyə qədər heç bir tədqiqat işində istifadə olunmayıb və bu xüsusi olaraq fotoqraf rəssam Pərviz Quliyevin
şəxsi arxivində qorunub, saxlanıb indiyə qədər və indi də film fondundan təqdim olunub. Xalq artisti, kino rejissor Rıza Təhmasibin 130 illik yubileyinlə əlaqədar aparılan yeni araşdırmalar zamanı bu arxiv material təqdim olunub. Fotosənət 1945-ci ildə Bakı Kino Studiyasında lentə alınıb. Deməli, Azərbaycan Dövlət Film Fonduna orijinal şüşə negativdə təhvil verilən fotosənət əməkdar mədəniyyət işçisi, fotoqraf, rəssam qeyd olunduğu kimi Pərviz Quliyevin şəxsi arxivinə aiddir. Yəni, bugünədək heç bir kino işində istifadə olunmayan bu fotoşəkil bərpa olunan şəkildə Dövlət Film Fondunun rəsmi saytı və sosial media hesabları vasitəsilə ictimaiyyətə təqdim olunub. Məşhur açılmalı olan filmi və bizim tanınmış görkəmli sənətkarlarımız, xüsusilə də xalq artistləri Leyla Bədirbəyli və Rəşid Beyputovun əsas obraz, qəhrəman olaraq və bu açılmalı olan filmdən olan kadrlardır. Nə qədər illər ötsə də düşünürəm ki, həmin filmlərin o filmləri izləmək bir başqa zövqdə, amma o kadr arxası məqamları görmək də insana tam başqa bir zövq verir. Davam edirik, əziz tamaşaçılarımız, vaxt vədə yetişdi ki, ümumilikdə mədəniyyət xəbərləri ilə tanış olaq, dünyada, ölkədə baş verən ən son yeniliklərdən agah olaq. Milli musiqimizin, mədəni irsimizin qorunması, ifaçılıq sənətinin inkişafı və təbliği məqsədi ilə həyata keçirilən yeni adlar layihəsi davam etdirilir. Bu çərçivədə Azərbaycan Dövlət Akademik Filarmoniyasında növbəti konsert təqdim olundu. Görkəmli oftalmoloq alim, akademik Zərifə Əliyevanın xatirəsinə həsr edilən musiqili gecədə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri çıxış etdi. Respublika və beynəlxalq müsabiqələr laureatları olan salislərin ifaları isə konsertə xüsusi rəng qatdı. Bugün mən Ravelin Qaraçı qızı əsərini ifa edəcəyəm. Azərbaycan Dövlət, Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri ilə birlikdə. Bugünkü konsertdə mən Nərminə İsmailova ilə Kamil Sensansın Heyvanların Karnavalı süitasını ifa edəcəyəm. Musiqili gecədə dünyaca məşhur bəstəkarlar Kamil Sensans, Max Bruch, Maurice Ravel, Sergey Rahmaninovun əsərləri səsləndi. Bugün Rüstəm Zeynalovla Kamil Sensansın Karnaval des Animaux süitasını səsləndirəcək. Dirijor Mustafa Mehmandarovun rəhbərliyi ilə və Azərbaycan Dövlət Simfonik Orkestrinin müşayiəti ilə. Bu mənim bu layihədə ilk iştirakımdır. Sizlər üçün bugün mən Max Bruch'un Viola Orkestri üçün romansını ifa edəcəm. Və mən çox sevinirəm ki, bizim ölkəmizdə yeni adlar layihəsi kimi bir sıra gənclərin dəstəyi üçün, gənclərin inkişafı üçün layihələr mövcuddur ki, biz də bu kimi profesional səhnələrdə, profesional orkestr və dirijorlarla özümüzü səhnədə göstərə bilirik. Gənc ifaçılar layihənin onların peşəkar inkişafları üçün geniş imkanlar yaratdığını bildirdilər. İştirakçılar tanınmış dirijorların rəhbərliyi altında simfonik, kamera və xalq çalğı alətləri orkestrinin müşayiəti ilə böyük səhnədə çıxış etməyin qüruru ilə yanaşı, məsuliyyətinin də böyük olduğunu vurğuladılar. Avstriyalı simvolist rəssam Gustav Klimtin 100 ildən artıqdır ki, itmiş hesab olunan tablosu Viyanada keçirilən hərrajda satılıb. Fırça ustasının yarımçıq qalmış xanım Lisserin portreti əsəri naməlum şəxs tərəfindən 30 milyon avroya alınıb. Əsrarəngiz portret sonuncu dəfə 1925-ci ildə nümayiş edilib. O vaxtdan bəri onun bir neçə sahibi olub. Sonuncunun kim olduğu isə hələ də açıqlanmır. Bu ilin yanvarında rəsm əsərinin tapıldığı və hərraca çıxarılacağı haqqında məlumat verilmişdi. Klimt portreti ölümündən bir il əvvəl 1917-ci ilin yazında kətana köçürüb. Tabloda varlı yəhudi sənayeçilərindən olan Lizer ailəsinin nümayəndəsinin təsvir edildiyi güman edilir. Rəsmin satışından əldə olunan gəlirin bir hissəsini Lizer ailəsinin övladlarının alacağı bildirilir. Müzik
Efrimizin artıq ikinci saatindəyik. Bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Vaxt necə gəldi, keçdi, heç xəbərimiz də olmadı. İndi isə düşünürük ki, səhər çağında sıra musiqinindir və gözəl bir ifa dinləməyin zamanıdır. Humay Aslanova studiyamızın qonağıdır. Xoş gəlmişsiniz, Humay xanım. Sabahınız xeyir olsun sizləri. Həmişəki kimi şadım sizləri görməyə. Biz də qarşılıqlıdır. Çox sağ olun, minnətdarım. Humay xanım, qarşıdakı yaradıcılıq işlərinizlə, nəzərdə tutulan konsertlərlə bağlı yəqin ki, bir planınız var. Mən artıq bilirəm, mayın 7-sində bir baş tutacaq. Mayın 7-si, inşallah, Muğam mərkəzində solo konsertim olacaq. Bir şey də qeyd edeyim ki, bu solo konsertim Ulu Öndər Heydər Əliyevin əbədi xatirəsinə həsr olunur. Hər kəsi öz konsertimdə gözləyirəm. Umar xanım, yəqin repertuarda həm də Ulu Öndərin özünün bəzi nümunələr var ki, çox xoşlayırdı. Olacaq, sürprizdir demək istəmirəm, çox danışmaq istəmirəm. Təşəkkür edirik və ifanızı eşitmək istəyirik. Odur ki, əziz tamaşaçılar, Humay xanımın səsini, avazını sevənlər bu konserti qaçırmasınlar. Biz də Humay xanımın o avazında sarı güllər eşidəcəyik bu dəqiqədə.
Bəli, davam edirik əziz tamaşaçılarımız. Əslində çox vacib bir mövzuya toxunacağıq. Ötən buraxılışlarımızda da dəfələrlə bu mövzuya toxunmuşuq. Düşünürük ki, yenə də toxunmağımız biz izləyənlərə, tamaşaçılara fayda verəcək. Tütün vasitələrinə, xüsusilə də siqaretdən istifadədən danışırıq. Orqanizmə ziyanından və bir çox psixoloji məqamlara toxunacağıq qonağımızla. Bəziləri deyir ki, siqareti tərk etmək olmaz, qeyri-mümkündür, hətta tərk edənlər sonra yenidən qayıdır. Görəsən, psixoloji cəhətdən bu doğrudurmu və ümumiyyətlə, siqaretdən qurtulmaq olarmı? Mütəxəssis cavablandıracaq bizim suallarımızı və psixoloq, Azərbaycan televiziyasının əməkdaşı Sevinç Alizadə bugün bizimlə bərabərdir. Xoş gördük Sevinç xanım. Sabahınız xeyir, xoş gəlmişsiniz. Xoş gördük sizləri. Təşəkkür edirəm. Yenə də Azərbaycan televiziyası çox önəmli bir mövzuya toxundu. Çünki bildiyimiz kimi gənclərin həyatında çox mühüm rol oynayır. Biz bu zərərli vərdişlərin asıllığının necə başlamağından danışmaq istəyirəm. Adətən bu vərdişlər stresli dönəmlərdə çıxış yolu kimi insanların seçimi olur. Amma təəssüflər olsun ki, və tez, asan əldə edilən bir vasitə olduğu üçün gənclərimiz xüsusilə də bunu seçim olaraq daha rahatladıcı olaraq dırnaq arası deyə rahatladıcı olaraq düşünürlər. Amma əslində bu belə deyil. Bu sadəcə bizim beynimizdə olan müəyyən bölmələri zəbt etdiyi üçün və asıllıq yaratdığı üçün yəni onlar sakitləşdiyini düşünürlər və müəyyən müddət sakitləşsələr də həmin o anlıq bir sakitlik onlara gəlsə də amma ilərləyən dönəmlərdə onların təbii ki bioloji olaraq başqa onlara zərər verir və ən üzücü məqamlardan da biri odur ki gənclərimiz bunu bir-birlərinə tövsiyə edirlər yəni ki mən bunu istifadə elədim sakitləşdim sən də bunu istifadə edə bilərsən. Bir də yeniyetmələrin yaş xüsusiyyətlərinə görə mən biraz bu barədə danışmaq istəyirəm. Hı-hı. Çünki yəqin ki, bizi valideynlərimiz izləyir, hı-hı, nəyə diqqət etməlidirlər. Yeniyetmələrimizlə münasibətlərdə bu münasibətləri biz gücləndirməliyik ki, onların stresli dönəmləri hansı olduğunu biz fərqində olaq, valideynlər fərqində olsun və onların pis vərdişlərə meyllənməsinin qarşısını alsın. Təbii ki, tütün maddələrinin zərərləri haqqında yetərincə məlumatımız olur, ağciyərlərə zərər zərərlər var, gözə zərərlər var. Ümumiyyətlə, insan bədənində vitamin və mineral balansının pozulmasına ciddi şəkildə təsir edir. Və yeni, artıq bildiyiniz kimi cəlb edici olsun deyə dadlandırıcılardan istifadə olunur. Yeni yəni tütün vasitələrində dadlandırıcılardan istifadə olunduğu üçün insanları daha çox cəlb eləyirlər. Amma mən belə deyə bilərdim ki, məsələn, gəlin fərqləndirmə edək ki, sakitləşmək üçün nə etmək olar? Siqaret yox, onun yerinə tam 21 gün idmanı seçsək, eyni bizə həzzi verəcək, eyni sakitliyi verəcək, belə deyək. Çünki insan beynində belə mexanizma belədir ki, onu nəyə vərdiş etdiriksə, biz onu nəyə alışdırırıqsa, o müəyyən müddətdən sonra da ona alışır və onu özünə daha doğma, daha yaxın hiss edir. Yəni, yeni vərdiş qazanır. Bəli, yeni vərdiş qazanır və bunu da daha sağlıqlı olaraq qəbul edir. Məsələn, biz deyə bilərik ki, idmanla məşğul olan adamlar gedirlər fitnessdə, daha rahat hiss edirlər özlərini. Amma müəyyən insanlar düşünür ki, mən 5 dəqiqəli və ya 3 dəqiqəli bir tütün vasitələri qəbul edəcəm, sakitləşəcəm. Əslində, qətiyyən bu belə deyil. Sadəcə o anda, o stresli anımızda beynimizə hansı informasiyanı ötürəriksə, yəni beyin ona vərdiş edir ki, sən stresli anında, məsələn, suda içib sakitləşə bilərsən, bir dostuna da zəng vurub sakitləşə bilərsən. Yəni, əsas bizim vacib olan məqam odur ki, o stres anını özümüz yönətməyə bacarmalıyıq ki, o stres anında biz özümüzü nəyə vərdiş elətdiririksə, beynimizdə sürəkli o stres anı, yəni həyatda bundan qaçmaq olmur. Bəli, stres bəli. Bizim instinktimizdir. Və bu anda beyin artıq o hər zamanki tələbini bizdən edəcək. Bəli, buyurun. Buyurun. Aha. Və buna görə biz həmin o stresi yönətimində bizim üçün çox vacibdir ki, stres yönətimində biz tütün məhsullarını önə qoymayaq. Stres vəziyyətində. Məsələn, yürüşə çıxıb, görürsünüz, insanlarda var, eşitmişsiniz sizlər də, yəqin ki, praktikanızda. Mən eşitmişəm dəfələrlə ki, əsəbləşən insan, bir neçəsini görmüşəm.
çox agresiv olanda deyir, mən qaçmağa başlayıram. Bəli, və o stresi atıram çox. Bəli, bəli, qaçmaq, yürüş və yaxud da hamıdan uzaqlaşmaq və yaxud da ki, gülmək, bilirsiniz də bunlar beynin reaksiyalarıdır. Məsələn, insanlar həyəcanlı olanda onlara müəyyən bir emosiyalar gəlir, kim əsəbləşəndə ağlayır, kimi gülür. Amma tütün məmulatlarının zərərlərinə gəldiyidə isə biz ən çox yeni yetmələrimizə bunu xatırlatmaq istəyirik ki, yəni sizin tək çıxış yolunuz deyil stres və də biz heç vaxt deyə bilmərik ki, heç kim bir daha siz əsəbləşməyəcəksiniz, idman eləyin, heç vaxt əsəbləşməyəcəksiniz. Və yaxud da buna eləyin. Xeyr, stres bizim həyatımızdadır və təməl ana instinqimizdir. Mən bir də yeni yetmələrin olduğu yerlərdə onların şəxsiyyətinin formalaşmağı dönəmidir bildiyiniz kimi. Məsələn, onlarda belə bir hallar yaranır ki, mən çəkirəm, yəni mən bunu istifadə eləyirəm, güya mən böyük bir iş görürəm. Yəni, bundan bir əz... Özünü təsdiq. Özünü təsdiq kimi də bunu yeni yetmələr eləyirlər. Elə burdan düşürlər həmən təliyə. Yəni, mən artıq rahatam, mən böyümüşəm. Və çox təsdiq... Yetkin bir kişi obrazı. Bəli, yəni, bəli. Yəni, hər ölkənin sosiolojik olaraq, mədəniyyətimizdən asılı olaraq, yəni, özünü təsdiq kimi bunu göstərir ki, və də ən pisi də odur ki, modelləmə ata-babaları evdə onları yanda rahat çəkirlər və yaxud da ki, məclislərdə bu istifadə olunur, bəzən görür ki, toy məclisində rahatlıqla əmi, dayı bunu istifadə etdiyinə görə uşaqlarda da bir modelləmə, siz fikir versəz, ataları kimi, ataları necə tutubsa onun kimi. Yəni, burada bir az, yəni, valideynlərə də iş düşür. Əslində, sən çıxanım, çox üzr istəyirəm. Bəzən, bax, deyirsiniz, valideynlər, babalar, əmilər, dayılar çəkdikləri siqaretə görə müəyyən bir status, hörmət bəsləmək kimi belə bir düşüncə də var əslində. Bəli, bəli. Yəni, bu da əslində yeni yetmələrə düşünürəm təsir edir. Təbii ki, kənarına. Təbii ki, yəni mən babam çox əsəbi idi, bir siqaret çəkdi, sakitləşdi, belə bir deyimlər var və yaxud da ki, o adama söz deməzdi, bir siqaret yandırıb sakitləşərdi. Yəni uşaqların mən yeni yetmələrlə işlədiyimə görə olur ki, bizə asıllıqla müraciət eləyirlər çox gənc yaşlarda. Biz onlarla söhbət eləyəndə deyir ki, nə olsun mən babamın filan yaşı var, amma hələ də ona heç nə olmayıb, belə düşünürlər. Amma düşünmürlər ki, yəni bizim artıq getdikcə dünya dəyişir, qəbul elədiyimiz qidalar fərqlidir və də orqanizm, hər orqanizm individualdır. O demək deyil ki, biri içir suyu başqa cür təsir edir, obrisinə bir başqa təsir edir. Yəni insanların bədən biolojik olaraq biz fərqli olduğumuz üçün qəbul etdiyimiz hər bir maddə də bizə fərqli təsir edir. Sevinç xanım, siqaretdən qurtulmağın yollarından birini də müasir dünyada təqdim olunan tütün məhsullarının alternativi olaraq cürbəcür rəngdə siqaretlər, elektron formada, qəlyan, dadlandırıcılarla mentollu, nə bilim, nanəli. Çox vaxtda üst tuturlar ki, siqaretdən biraz qoxusu pis gəlir daha sonra. Bəli, bəli. Onlardan qoxu gəlmir. Bu daha yaxşıdır. Yox, yox, əksinə inandırım sizi. Yəni, bunu deyir o ilanın ağına da, lənət qarasına da, yəni fərqləndirmək də olmur onlar elə bir şeydir ki. Amma, yəni, bizim pulmonoloqlarımız da təsdiqləyir bunu ki, o qəlyanlar, yəni, daha təhlükəlidir. Çünki onu tam qəbul edirlər. Nəfəsləri yəni tam qəbul etdiklərinə görə ağciyərlərin divarlarında o maye yapışır. Glisirin var da tərkibində yəqin eşitmişsiniz. O glisirin onların ağciyər divarlarına yapışır və güclü öskürəklər verir onlara və indi bu yəni insanların istifadə etdiyi çay mərkəzlərində də bunu çox rahat açıq şəkildə istifadə edirlər. O daha çox tütün məmulatlarının bir siqaretdənsə bir 40 siqaret qədər tüstü alırlar, belə deyim. Bu daha pisdir. Təbii ki, marketinqdir və bilirlər ki, dünyada insanı ən birinci cəlb edən şey şirindir, şəkərdir. İnsan, yəni insanın təkamülündə şəkər onun tanıdığı ilk dadlardandır. Çünki ana südü də şəkərlidir, yəni dad etibarı ilə. Ona görə təbii ki, marketinqdə bunu istifadə edirlər, onlara dadlandırıcılar əlavə eləyirlər və zövqlər üçün artıq fərqliliklər eləyirlər. Yəni, təbii ki, biz buna aldanmamalıdır bizim valideynlərimiz və ya uşaqlarımız ki, yəni dadlandırıcıdır, şirindir və yaxud da ki, fərqlidir. Təhlükəsizdir.
Yəni, öz düşüncələrində düşünürlər ki, təhlükəsizdir. Əsla belə deyil. Əslində, saxaroza var yenə tərkiblərində və asıllıq yaradır. Ciddi şəkildə bizim qıda mütəxəssisləri də bunu ispat edirlər ki, şəkərin asıllığı onsuz da insanlarda var. Yəni, insanlar şəkərə meyillidirlər. İnstinkt olaraq, biz təkamül olaraq şəkəri sevirik. Və bir də belə məhsulların içərisində şəkər olmağı bizim 2-3 tərəfdən ona bağlı olmaq. Hamıza gətirib çıxardır. O səbəbdən gənclərimizi ciddi şəkildə bu barədə heç bundan istifadə etməyən gənclərimizi belə məlumatlandırmalıyıq və bu barədə təlimatlar verməliyik və də ən pis tərəfi də o gənclərin yeniyetməlik dönəmində ələ keçirirlər. Çox təəssüflər olsun ki, emosional yüksək olduqları bir dönəmdə onları ələ keçirirlər. Xüsusi işbazlar da buna yəni təyin olunması üçün gənclərin çox toplaşdığı yerlər universitetlərin bəli, universitetlərə yaxın yerləri seçirlər, məktəblərə yaxın yerləri seçirlər. Və də bilirsiniz ki, səyyar da satıla bilir. Bəli, yəni, insanlar bunu sir deyil, yəni, sir deyil, artıq küçədə və yaxud da ki, o toplu yerlərdə onu görürük. Və də yəni, bu ciddən bir təhlükə təbilidir. Sevinç xan, bəli, əslində, yəni, mən həmişə düşünürəm ki, siqaretin asıllığın yüksək bir faizi psixoloji məqamdan asılıdır. Yəni, bəli. Biolojidan daha çox. Yəni, beynimizi nəyə inandırsaq, əslində, orqanizmdə də o baş verir. Konkret olaraq, psixoloji tərəfdən, yəni, siqaretdən qurtulmaq üçün nə etmək olar? Hansı metodlar var? Tamam. Siqaretin bildiyiniz kimi müəyyən ataqları var, yəqin ki, məlumatlısınız siz də bu haqda. Müəyyən ataqlar var ki, o yemək yeyəndən sonra onlara gəlir, əsəbləşəndə gəlir, səhər ola bilər, axşam yatanda ola bilər və yaxud da ən xoş anında bu insanın özünün ona etiketlədiyi zamanlara aid. Mükafatlandırmaq kimi. Bəli, etiketlədiyi və özünə zaman ayırmaq kimi. Fikir verirsinizsə, siqareti ulu orta çəkə bilmirlər deyə özünə bir zaman ayırmaq kimi bunu nitələndirir. Yəni, adlandırır ki, mən gedim 5 dəqiqə özümə bir vaxt ayırım. Orada düşünür və yaxud da nə iləsə məşğul olur və yaxud da 7 içdə artıq güya həyatdan dırnaq arası bir kef alır. Mən nəyə deyərdim? O ataqlar ki var, həmin ataqlarda biz, yəni beyin illaki nikotini tanımır. Bunun biraz da uşaqlıq dönəmi ilə əlaqəli dönəmlər də var. Yəni, fikir verirsinizsə, məsələn, ağzına nəsə atmalıdır. Yəni, orada bir doyumla, oral dönəminə aiddir bu, uşaqların oral dönəminə aiddir ki, yəni, orada ağız işləməlidir. Yəni, mütləq şəkildə ağzına nəsə bir şey atmalıdır. O müddətdə beyni aldatmaq kimi, dediyimiz kimi, beyni manipulasiya eləmək olur. Və yaxud da ki, belə deyim, o müddətdə beynə qısa, o 3 dəqiqəlik bir başqa bir informasiya versək, ona indiyənə qədər heç kim siqaret çəkməyib, hansısa bir xəstəliyə tutulmayıb və yaxud da ki, hansısa bir psixoloji ciddi pozuntuya tutulmayıb. Sadəcə o ataqları izləmək lazımdır. O gələn ataqları ki, səhər durdum mən həmişə öyrəşib ki, siqaret çəkməyə. O ataqda mən onun yerinə nə qoymalıyam ki, o boşluq hiss olunmasın. Və də ki, müəyyən müddətdə bunu necə həll edə bilərəm? Artıq o özünün o proqramını hazırlamaq. Plan qurmalıdır. Bəli, onun o ataqlarına plan qurmalıdır. Təşəkkür edirik maraqlı tövsiyələriniz, dəyərli fikirləriniz üçün. Xatırladaq ki, ziyanlı vərdişlərlə bağlı daha çox siqaretdən bugün bəhs etdik. Və müsahibimiz, həm söhbətimiz Azərbaycan televiziyasının əməkdaşı psixoloq Sevinç Alizadə idi. Təşəkkürlər. Biz davam edirik səhər çağında. Qısa bir fasilədən sonra yenidən bərabərik.
Təşəkkür edirik Jasmin Hüseynli, Günay Əliyeva və Səriyə Kərimli. Bizə gözəl bir kompozisiya nümayiş etdirdilər və elə bu rəqsin quruluşçu verəni də xoreograf, əməkdar artist Səbinə xanım Qasımovadır. Ona xüsusi təşəkkürlər. Qızlar, təşəkkür edirik sizə. Çox gözəl. Sanki ağ göyərçinlərə bənziyirdiniz bu səhnədə. Sizi ürəkdən təbrik edirik. Çünki bugün özdə beynəlxalq rəqs günüdür. Və aprelin 29-una təsadüf edir bu bayram. Sizin hər birinizin ifası bir bayrama bənziyir. Yeri gəlmişkən, Bakı Xoreografiya Akademiyasının tələbələri dəfələrlə olublar bizdə. Gözəl nümunələr nümayiş etdiriblər. Hətta onların bir təntənəli günü də yaxınlaşır. Bəli, əziz tamaşaçılarımız. Elə bu günlər xüsusi özəl günlə də yadda qalır. Bakı Xoreografiya Məktəbinin 95 illiyidir. Məhz 95 ildir ki, bu məktəb fəaliyyət göstərir və Azərbaycan rəqs sənətinə bir çox görkəmli şəxsiyyətləri bəxş eləyib. Bu barədə ətraflı danışacaq qonağımızla. Qonağımız artıq studiyamızdadır. Bakı Xoreografiya Akademiyasının prorektoru, xalq artisti Təranə xanım Muradova. Xoş gəlmişsiniz, sabahınız xeyir. Xoş gəlmişsiniz, sabahınız xeyir, çox sağ olun. Təbrik eləyirik. Hər iki bayram münasibəti ilə. Çox sağ olun, çox sağ olun. Düzdür, bugün gözəl bir bayramdır. Dünya rəqs günüdür. Və mən ümid eləyirəm ki, bugün peşəkar rəqqaslər dünyada bu bayramı qeyd eləyirlər. Və biz onları ürəkdən təbrik eləyirik. Düz vurğuladınız ki, Xoreografiya Akademiyasında bugün iki qat bir bayramdır. Bugün bizim akademiyanın tələbələri böyük bir təntənəli konsert keçəcək Akademik Musiqi Teatrında. Və bu konsert bəzi tələbələrə yekun bir konsertdir. Yekun Xoreografiya Akademiyasının konsertidir. Onlar davam eləyəcəklər. Bir hesabat kimindir? Bəli, davam eləyəcəklər. Dövlət rəqs ansamblda, Mahnı rəqs ansamblda, Opera Balet Teatrında bəzi peşəkar tələbələr bu rəqsi davam eləyəcəklər. Kimsə Akademiya Bakalavr pilləsinə və magistr olacaq inşallah. Biz öz tərəfimizdən çalışırıq, rəqs sənəti, Azərbaycan rəqs sənəti həmişə inşaf eləsin. Bu peşəkar bir sənətdir və inşaf eləsin və bizim tələbələrimiz, bizim gözəl milli rəqslərimizi dünyada təmsil eləsinlər. Yeri gəlmişkən, Azərbaycanın rəqs sənətinə diqqət yetirsək, mədəniyyətin bir parçası olaraq o qədər zəngindir ki, həm quruluş, həm mövzu baxımından, istər fərdi rəqslər olsun, istər kollektiv şəkildə rəqslər, milli rəqslər isə xüsusi gözəllik qatır bizim rəqslərə və Təranə xanım Muradova da uzun illərdir onun həm səhnədə, həm də bir pedagog kimi aşıladığı bütün bu bilgilər, düşünürük, hələ bundan sonra böyük töhfələr verəcək. Və bir məqam da var, Nailə. Adətən kənardan Təranə xanımaya, yəqin ki, tamaşaçılar izləyir, sadəcə bir element kimi təsir bağışlaya bilər. Amma sonradan mən bir balaca araşdırma eləyəndən sonra gördüm ki, hər bir elementin öz mənası var. Hər bir bilək hərəkəti, barmaqların hərəkəti. Ümumi rəqsin quruluşu eləyəndə rəqsin bir libretası yazılır və rəqsin ssenarisi olur tamaşa kimi. Baxmayaraq ki, 5 dəqiqə rəqs gedir, 8 dəqiqə. Amma sücret xətti olur. Bilirsiniz ki, bizim gözəl qədimi rəqslərimiz var. Naz eləmə, tərəkəmə, inabı, sarı gəlin, yağlarımız, süitalarımız. Ona görə, bilirsiniz, rəqs belə sən ifa eləyəndə sən o ər hərəkəti elə bir söz deyirsən. Onun böyük bir xanımların, xanımlara xüsusi böyük incəlliyi var. Süzmələr, sındırmalar, sürmə çəkmək, çiçək. Bədəndə aktiv olmalıdır. Bəli, bəli, bəli. Bizim incə-incə hərəkətlərimiz var çiyinlərlə, gözlə, qaşla. Ona görə rəqs indi inşaf eləyir. Akademiyada yeni proqramlar çıxır. Efirlərdə də görürsünüz ki, müasirləşir bir rəqs. Amma baxmayaraq ki, rəqs müasirləşir, o qədimi rəqslər, Ali Baba qoyan rəqsləri, Əminə Dilbəzi, Roza Cəlilə, Vafak Melikova, Leyla Vikilova, çox adamların adlarını çəkə bilərdim. Onların rəqsləri qorulur və biz onları kitaba yazırıq ki, bu rəqslər daha sırf Azərbaycana aid olsun. Baxmayaraq ki, bəzi dırnaq arası deyilər, bəzi qonşularımız həmişə deyir ki, bu rəqslər bizimdir, köçəri yalısı bizimdir, sarı gəlin bizimdir, üzündərə bizimdir. Yox, bu təbiidir, Azərbaycanındır. Azərbaycanın torpağı, üzündərənin böyük bir tarixi var. Sarı gəlinin böyük 100 illərlə tarixi var.
Ona görə biz üst tərəfimizdən çalışırıq ki, bu kitaba yazılsın ki, daha heç kəs deməsin ki, bu rəqslər bizimdir. Düşünürəm, çox vacib bir addımdır bu və gələcək nəsillərə xüsusilə rəqslərimizin, milli rəqslərimizin düzgün aşılanması ən vacib nüanslardandır. Çünki müəyyən internet dönəmində sosial şəbəkələr və gənclərdən az yaşlılardan da şahid oluruq ki, baxırlar hər hansı düzgün olmayan elementlər və yaxud da ki, qarışıq elementlərdən sanki bir rəqs qurulur. Böyük bir rəqsə sahib oldular, rəqs eləməyə bacarırlar. Biz mübarizə aparırıq bundan. İnternetdə biz bəzi şeyləri görürük, bizə xoş olmur ki, nəyə görə bizim bağlarımız, gözəl adət-ənələrimizi itirirlər. Bəli. Bizim gələcək nəsil hər şeyi itirmək başlayıb. Nəyə görə qız, uşaq, uşaq rəqsi oynamalıdır, oğlan rəqsini oynamamalıdır, xanımlarımız incə olmalıdır, xanım qalmalıdırlar. Ümumi rəqs sənəti gözəllik gətirir. Bu böyük, rəqsin böyük tarixi var. Mən Dövlət Rəqs Ansamblının dünyanı gəzəndə inanırız ki, ayaq üstə alqışlanırdı bizim rəqslərimiz. Biz öz mədəniyyətimizi yüksək zirvələrə qaldırmışıq və görsədmişik, bayrağımızı qaldırmışıq dünyada. Ona görə mən istəyərdim ki, müəllimlər buna çox diqqətlə yanaşsınlar. Bizim rəqsimizi sındırmasınlar. Bizim o xanımlarımızın, bizim adət-ənələrimizi aradan götürməsinlər. O zərifliyi, o incəli. Axı bizim böyük bir tariximiz var və bizim, mən yenə də demək istəyirəm, mədəniyyət. Mədəniyyət sözü çox zəngin bir sözdür, çox geniş bir sözdür. O, təbii ki, evdən gəlir. İnsan mədəniyyəti uşaq vaxtında evdən, anadan, atadan götürür. Sonra xalq görməlidir ki, bizim mədəniyyət zəngindir. Mədəniyyəti sındırmaq olmaz. Ümumi bu içərdən gələn bir şeydir. Amma internetdə buraxanda mən görürəm qız uşağı elə oğlan kimi opanır, düşür. O uşaqlıqdan bunu eləsə, sonra böyük olanda nə baş vuracaq? Rəqsimizi bərpaq günə qoyacaqlar. Ona görə biz buraxmırıq, mübarizə edirik. Bəzən düşünürəm ki, bir rəqslə, bir performansla biz tariximizlə bağlı da nələrsə çatdırırıq, keçmişlə bağlı nələrsə çatdırırıq, ənənəmizlə bağlı, milli mənəvi dəyərlərimizlə bağlı bir çox məqamları çatdıra bilirik. Ona görə də bu nüanslara xüsusi diqqət yetirmək çox vacibdir. Ümumiyyətlə, rəqs kimlikdir. Təsadüfdən deyil ki, biz müəyyən bir tədbirlərin açılışında, festivallar, beynəlxalq dərəcəli bir tədbirlərdə ilk rəqslə başlayırıq. Bu, özü bu deməkdir ki, tanıtımdır. Biz yəni kimliyimizi, qədimliyimizi, zənginliyimizi nümayiş etdiririk və Tarana xanım düzgün qeyd etdi ki, bax, o elementləri qatmaq, xüsusilə də uşaqları çaşdıraraq gələcəkdə, bax, bu rəqslərimizə xələl gətirmək deməkdir. Tarana xanım, beynəlxalq əlaqələriniz necə? Biz bilirik ki, hər zaman ölkəmizdə olan xarici qonaqlar həm də akademiya təşrif buyururlar, rəqslərimizlə maraqlanırlar. Bir gün biz ayrı ölkələrdən ustad dərsinə dəvət edirik bir şəkər müəllimləri ki, bizim dünya xalq rəqsləri qursuları bizim üçün. Xoreografiya akademiyasında dünya xalq rəqslərini də keçirlər, klasik rəqslərini keçirlər, müasir rəqslərini keçirlər, milli rəqslərimizi ümumi, o təbii olmalıdır. Amma demək istəyirəm ki, bugün Azərbaycana çox bizim bayramımıza, rəqs bayramımıza və akademiyanın 95 illiyinə çox qonaq gəlib. O qonaqlar kimlər? Bakı Xoreografiya Akademiyasını bitirənlər 30 il bundan əvvəl, 40 il bundan əvvəl, 50 il bundan əvvəl. Onlar indi Azərbaycanı təmsil edirlər, bəzi İsraildə yaşayır, bəzi Rusiyada, Ukraynada, Amerikada, Belarusiyada. Bugün də bizim qonağımız Peşəkar Kirov teatrın direktoru Eldar Aliyev, o bizim Azərbaycanlıdır, Krasnodarda olan teatr. Sonra Belarusiyanın teatrı, o da təbii ki, Azərbaycanlıdır, o da gəlib Bakıya. Əməkdar artistlər gəlib, Qulam Platxanov, Yulia Kulgavina, Axundov, Vitali Axundov. Çox, 13 nəfərdən çox qonağımız var və onlar təbii ki, bizim bayramımıza gəliblər. Xoş gəliblər vətənlərinə. Mən çox
onlara təşəkkür bildirirəm ki, onlar dünyada Azərbaycanı təmsil edirlər və ümumi bunlar bizim xoreografiya məktəbini bitiriblər və biz fəxr eləyirik ki, bizim azərbaycanlılarımız dünyada teatrların müdürü, solistləri, teatrların solistləri. Bu hər birimizin gürurunu deməkdir. Bəli. Dənan xanım, davam eləyəcəyik, amma qısa bir fasiləmiz olacaq, qısa fasilədən sonra.
Bravo, bravo, teşekkür ederim. Mühteşem. Yeri gəlmişkən rəqsi bizə Bakı Xoreografiya Akademiyasının müəllimi, salist Vüsalə xanım Babayeva təqdim etdi. Təşəkkür edirik. Çox gözəl idi. Çox sağ ol əzizim. Vüsalə çox istedadlı tələbədir, istedadlı müəllimdir, istedadlı ifaçıdır. Vüsalə bütün dünya rəqsləri ifa eləyə bilir. Və xoşdur ki, bizim belə gələcəyimiz belə çox peşəkardır. Və Vüsalə sənə can sağlığı bayramla təbrik edirəm səni. Uğurlar arzulayıram. Yolun əmiş açıq olsun. Biz rəqsdən hər birini təbrik edirik. Bütün rəqs, peşəkar rəqqasları, bu işlə məşğul olanları. Çünki bu bir məsuliyyətdir. Bu, Azərbaycanı dünyada tanıtmaq, Azərbaycanın kimliyini, mədəni irsini təbliğ etmək deməkdir. Tərənə xanım, bu sıradan sizin deməyiniz böyükdür. Sizi ürəkdən təbrik edirik. İllərdə Azərbaycan rəqs mədəniyyətində öz töhfələri olan, öz yeri olan Tərənə xanım Muradovanı elə səhər çağında çox böyük bir coşqu ilə qarşıladıq və təşəkkür edirik ki, öz məsuliyyətli vaxtınızdan ayırıb bizimlə qonaq oldunuz. Çox sağ olun. Dəvətə görə həmişə bizim xalqımız bayramlar keçsin. Can sağlığı sizə də çox sağ ol, uğurlar arzulayıram. Çox sağ olun, təşəkkürlər. Minnətdarıq, var olasınız. Qeyd edək ki, qonağımız əziz tamaşaçılar, Bakı Xoreografiya Akademiyasının prorektoru, xalq artisti Tərənə xanım Muradova idi. Biz 95 illik yubiley ilə bağlı söhbətlərimizi, fikirlərimizi bölüşdük, yeni işlərlə bağlı layihələrdən danışdıq. Təşəkkür edirik. Və davam edirik əziz tamaşaçılarımız. Sırada təqvimdir. Aha, təqvim rubrikası 29 aprel tarixi ilə bağlı. Görək nələrlə yadda qalıb. Bəstəkarlıq təhsil alan ilk Azərbaycanlı qadın, əməkdar incəsənət xadimi Ədilə Hüseynzadə gözəl səsə malik vokal ustası kimi sənət tariximizdə iz qoyub. Dahi Üzeyir Hacıbəylinin tələbəsi olan Ədilə Hüseynzadə, Aşıq Malalan Operettası əsasında 1945-ci ildə çəkilən bədii filmdə Asiya rolunu səsləndirib. Ədilə Hüseynzadə həm bəstəkar kimi, həm də pedagog kimi Azərbaycan musiqi mədəniyyətinə öz töhfələrini verib. O, bir çox janrlarda uğurlu çalışaraq simfonik poema, simfonik kvartet, kantata, xor miniatürləri yaradıb. Bəstəkarın yaradıcılığında romans janrı üstünlüyü təşkil edib. Onun bəstələdiyi romanslar və duyğular vokal silsiləsi musiqimizin incilərindəndir. Bəstəkar aprelin 29-unda dünyaya gəlib. Xalq artisti, Azərbaycanın və Türkmənistanın əməkdar incəsənət xadimi, kino rejissor, senarist və aktyor Əjdər İbrahimov tarixin bugünü dünyaya gəlib. Ürəyi əhvalatları, məhəbbətim mənim, kədərim mənim filmləri ilə tanınır. Onun senari müəlliflərindən biri olduğu Qaynana filmi bugün də sevilə-sevilə izlənilir. Əjdər İbrahimov Bəxtiyar və Görüş filmlərinin ikinci rejissoru olub. Onun Böyük Ürəyi filmində isə rejissor özü də rol alıb. Xalq artisti, Ustad Qarmon ifaçısı Avtandil İsrafilov tarixin bugünü xatırlanır. Sənətkar bəstələdiyi, ifa etdiyi gözəl musiqiləri, rəqs havaları ilə sevənlərinin könlünü oxşamağa bacarıb. Bir çox ölkələrdə Azərbaycan musiqisinin təbliği ilə bağlı silsilə konsertlərlə çıxış edib. O, dinləyicilərin rəğbətini qazanmış Zemfira, Kəmalə, Nazilə, Jalə, Baskalı kimi yüzə qədər musiqi havasının müəllifidir. Aprelin 29-u kino aktyoru və rejissoru əməkdar incəsənət xadimi Elxan Cəfərovun doğum günüdür. Moskvada Ümumittifaq Dövlət Kinematografiya İnstitutunda təhsil alıb. O, hələ uşaq yaşlarından bir neçə filmə çəkilib. İfa etdiyi çox sayda uşaq rolları arasında Hazır Ol, Əla Həzrət filmində Şahzadə rolu da var. Sevinç Buxtası, Şir Evdən Getdi, Mən Mahnı Qoşuram, Qəribə Adam, Bağ Mövsümü, Təxribat, Kənar Adamlar, 5 mərtəbəli evin 6-cı mərtəbəsi filmlərində yadda qalan obrazları ilə sevilib. Əlvida, Qarabağdır Azərbaycan, Cumhuriyyətin 9 şəkli, Yarımçı xatirələr, dolu filmlərinin rejissoru da İlxan Cəfərovdur. Davam edirik əziz tamaşaçılarımız. Səhər çağı yenidən efirdədir və maraqlı bir əslində bizi düşündürən, xüsusilə də velosipeddən gündəlik istifadə edən məncə tamaşaçılarımızı, sakinləri düşündürəcək bu məqam. Paytaxt yollarında velosiped zolaqlarının salınması sürətlə gedir və Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi bu işdə öz töhfəsini verir. Xüsusilə də 8 noyabr prospektində yenidən qurulan velosiped zolaqları ilə bağlı müsahibimiz bizimlə indi canlı bağlantıda olacaq. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin mətbuat katibi Tural Orucov bizə bu barədə məlumat verəcək. Sabahınız xeyir olsun Fidan. Sabahınız xeyir olsun Fidan.
Sabahınız xeyirli, gününüz uğurlu olsun. Bəli, artıq şəhərin bir sıra küçə və prospektlərində velosiped zolaqları çəkilir və bu proses davam etdirilir. Hətta bununla yanaşı Bakıda ilk dəfə olaraq işıqforlarda velosiped bölmələri də quraşdırılır ki, bu da təhlükəsizliyə riayət etmək üçün nəzərdə tutulub. Lakin bunun mahiyyəti nədən ibarətdir? Bu barədə isə bizə daha ətraflı məlumatı Tural bəy çatdıracaq. Sabahınız xeyirli olsun. Salam, hər vaxtınız xeyir olsun. Bütün tamaşaçılara sabahınız xeyir olsun. Bəli, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən Bakı şəhərində mikromobillik vasitələri üçün infrastrukturun qurulması istiqamətində işlər davam etdirilir. Birinci mərhələ üzrə işlər artıq yekunlaşıb və əsasən Bakı şəhərinin mərkəzi küçələrinə əhatə edir. Qeyd edək ki, bu zolağın uzunluğu 6,5 km əhatə edir, uzunluğundadır və əsasən mərkəzi küçələrdir. İstiqlaliyyət küçəsi, Azərbaycan prospekti, Mirzağa Əliyev küçəsi, Bülbül prospekti, Fikrət Əmirov küçəsi və bulvar ərazisini əhatə edir. Son olaraq bulvar ərazisində 2,2 kilometrlik bir zolaq yaradıldı və şəhərin digər ərazilərində yaradılan zolaqla birləşdirildi və bununla da bir tamamilə bir dövr əmələ gətirildi. Və bu zolağın uzunluğu bir daha təkrarlayım ki, 6,5 kilometrdir. Ümumiyyətlə isə hazırda bütün zolaq boyu avtomobillərlə yarana biləcək münaqişəli nöqtələrin aradan qaldırılması üçün yerlərdə təhlükəsizlik sədləri quraşdırılıb, rahatlığı təmin edilmək üçün panduslar da quraşdırılıb və artıq yol kəsişmələrində, işıqforlarda velosiped işıqforu, velosiped bölmələri təşkil olunub ki, təhlükəsizlik qorunsun və təhlükəsizlik cəhətdən problem yaşanmasın. Eyni zamanda qeyd edək ki, Bakı şəhərində ümumiyyətlə velosipedlərə və skuterlara artan marağı nəzərə alaraq, eyni zamanda nəqliyyatın sıxlığının azaldılması, fiziki fəallığın və sağlam həyat tərzinin təbliği baxımından bu olduqca vacibdir və Yerüstü Nəqliyyat Agentliyi bütün bunları nəzərə alaraq şəhər konsepsiyası çərçivəsində bu velosiped zolaqlarının uzunluğunu 50 km çatdırılması nəzərdə tutur. Təşəkkür edirik ətraflı məlumatınız üçün. Bəli, çatdıracağım məlumatlar bunlardan ibarət idi. Gününüz gözəl və pozitiv enerji ilə keçsin. Təşəkkür edirik, minnətdarıq. Və əziz tamaşaçılarımız, qısa bir fasiləmiz olacaq. Qısa fasilədən sonra studiyada çox maraqlı qonaqlarımız olacaq. Davam edirik. Bəli, əziz tamaşaçılarımız, artıq bizim başımız çox qarışıqdır, qonaqlarımızla festival əhval-ruhiyyəsində tanış olurduq, amma təbii ki, studiyamızda indi gözləyirlər öz növbəsini, göz çıxışlarını da eləyəcəklər. Studiyamızın səhər çağında kuklaçılar bizimlə bərabər olacaq və Azərbaycan Dövlət Kukla Teatrının kollektivi və qardaş Türkiyədən gələn qonaqlarımız var. Bəli. Amma yaxşı olardı ki, biz festivaldan danışmamışdan öncə yaxşı bir səhnəcik nümayiş etdirək. Xüsusilə də Azərbaycan xalq nağıllarının bir parçası olan Məlik Məmməd nağılından bir fraqment olacaq. Baxaq. Dağlar məni, dərələr məni, gördüyünüz hər yer məni, mənindir hamını. Hətta burada eləşənləri də yiyəcəm. Ey, əcdaha, unutma ki, güc də, qələbə də haqlının yanındadır. Sən çox düz deyirsən, amma sən tək heç nə eləyə bilməzsən. Kim dedi ki, o təkdir? Mən də buradayam. Məlik Məmməd, bu əcdaha var, ha? Bu əcdalla bağlı itirib. Amirə gətir, qardaş mı? Gəl. Thank you.
kəf elədi. Çox sağ olun qardaşlarım. Kömək oldunuz mənə. Atam gəlir. Oğlum! Məlik Məmməd! Oğlum, halal olsun sənə. Sən atana, elə bana dayaq oldun. Vətəninə göz dikənin gözünü töktün. Afərin sənə. Atacan, mən bunları tək eləmədim. Bu işdə mənə böyük qardaşım da, ortancıl qardaşım da kömək oldular. Sizin mehriban qardaş olmağınız məni çox sevindirir. Sağ ol, atam. Bu qələbənin şərəfinə bayram elan eləyirəm. O, bayram. Unutmayın, qonaqlarımız da var. Bayrama yaxşı hazırlaşmaq lazımdır. İndi isə gedin, gedin hazırlaşın. Baş tutada, gedin, gedin. Gedin, gedin. Ay, bravo dostlar, təşəkkür edirik Azərbaycan Dövlət Kukla Teatrının aktyor, aktrisa heyəti. Gəlin dostlar, gəlin, gəlin. Tamaşaçılar alışıb bəlkə də personaj arxasında sizi görməyəm. Yeri gəlmişkəm, əstrəm aktyorlarımızı da təqdim edeyim. Cavid Telman, Elgün Həmidov, Səriyyə Mansurova, Aygül Ağayeva. Azərbaycan Dövlət Kukla Teatrının aktyor heyəti. Sabahınız xeyir olsun. Və digər qonaqlarımız da var. Azərbaycan Dövlət Kukla Teatrının ədəbi dram hissə müdürü Həmidə Rüstəmova, eyni zamanda Türkiyə Kültür və Turizm Başqanlığı Dairə Başqanı Senim Arıkan, Azərbaycan Dövlət Kukla Teatrının baş rəssamı İqbal Əliyev və bizim digər qonaqlarımız tanış olacaq. Və Sənəm xanım, sizdən xahiş edəcəm ki, qonaqlarımızı siz xüsusilə təqdim eləyəsiniz bizə. Xoş gəlmişsiniz. Səfalar gətirmişsiniz. Söhbət əlbəttə ki, festivaldan gedir. Harada festival varsa, orada dostluq var, qardaşlıq var və festival müştərəkdir. İstər Türkiyədə, istər Azərbaycanda keçirilir. Buyurun, sizi eşidək. Çox təşəkkür edəriz. Öncəliklə, can qardaşlarımızın Azərbaycan Dövlət Televiziyonunda olmaqdan çox büyük onur duyuyoruz. Biz hər zaman söylüyoruz, iki devlet bir milletiz. Şimdi də festivali birleştirdik. Çok keyifli oldu. İyi ki varsınız, iyi ki birlikteyiz. Bu festival sayesinde Azerbaycan Devlet Kukla Tiyatrosu'nun çok kıymetli sanatçıları ve Sayın Genel Müdürü Reşat Hocam, kıymetli eşi Saide Hanım'la da tanıştık. Çok mutluyuz sizinle olmaktan. Çok teşekkür ediyoruz. Biz de teşekkür ederiz. Biz de çok sevinçliyiz. Üçüncü Beynəlxalq Hadi Poyrazoğlu Kukla ve Qaragöz Festivalı. Evet. Bu festivalın əslində səsi sorağı belə deyək, çox yüksəklərdən, səsli küylü şəkildə gəlirdi. Amma istəyirəm, festivalın detallarını toxunaq, beynəlxalq şəkildə. Yəni, bir çox ölkələrdən burada iştirak edən teatrlar var. Yoxsa necə? Uluslararası festivalimiz Ankara'da başladı. Bu yıl üçüncüsünü yapıyoruz. İtalya'dan, Almanya'dan ve Azerbaycan'dan dostlarımız bize katıldılar. Önce festivali Ankara'da başladık. Ankara'da yaptık. 5 gün boyunca sürdü. Açılışı ve diğer oyunlar gösterdiler. Binlerce çocuğa ulaştık. Festivalimiz aynı zamanda ücretsiz. Daha sonra İstanbul'a gittik. 2 gün İstanbul'da festivalimizi devam ettirdik. Kuklalarımız bütün, hatta Boğaz'ı gezdiler. Boğaz turuna katıldılar. Kuklalarla mı ilgili? Evet. Boğaz'da kukla oynadılar. Demeli... Bu İbiş. İbiş. Evet. Aksiyonlarımızı da isteyelim. İbiş size merhaba der. Merhaba efendim, hoş geldiniz. Nasılsınız? Teşekkür. Siz nasılsınız? Teşekkür ederim. Ben de çok mutluyum sizin yanınızda olduğumdan dolayı. Teşekkür, karşılıklıdır. Ve düşünürük ki, kuklaların diliyle danışsa, bu burada artık ülkeler arasında bir sərhət de götürülür. Evet. Çünkü bu büyük bir bayram bəxşidir. Ve keçek növbəti qonaqlarımıza, sizden başlayaq. Şafak Bey, Şafak Poyrazoğlu, Türkiye'de kukla ve karagöz sanatının en büyük üstadı olan Hadi Poyrazoğlu'nun torunudur. Şafak Bey'in dedesi bize kuklayı, karagözü öğreten, yaşatan çok kıymetli bir zattır. Zamanda Atatürk'ün önünde bile kukla oynatmış, çok kıymetliydi. Bizim için hala çok değerli ama kendisi maalesef vefat etti 2000 yılında. Şimdi onun sanatını kardeşim Şafak Poyrazoğlu devam ettiriyor. Daha önceki UNIMA Başkanı, Geleneksel Türk
Türk Tiyatrosu'nu Yaşatma Derneği Başkanı. Aynı zamanda da birlikte Hadi Poyrazoğlu Kukla ve Karagöz Festivali'ni yapıyoruz. Sözü Merhaba. Kendisine bırakayım. İsmim Şafak Poyrazoğlu, Hadi Poyrazoğlu'nun torunuyum. Yaklaşık 25 seneden beri profesyonel olarak bu mesleği yapıyorum. Dede mesleğini devam ettirmeye çalışıyoruz. Arkadaşım Karagöz ve Kukla Ustası aynı zamanda Bahadır Bıyık Bey ile beraber. Festival yapıyoruz, uluslararası festival. Çok keyifli geçiyor. Burada olmaktan çok mutluyuz. Burada daha farklı şeyler de yapmak istiyoruz. Bir de bu ibişimizin bir özelliği var. Bizim kendi ibişimiz. Aha. Ama bu ibiş şu anda tam 100 yaşında. Eski ustalardan kalma, 100 yaşında ve Atatürk'ün huzurunda oynamış bir kukla. Bakabilirler hem o kuklaya. Bu sanki bir enenede ve devam ettirilir. Evet. İllerde evet, artık bu kukla tiyatrında devam ettirilir ve bu milli bir obrazdı. Evet. Milli obrazdı ve çok keyifli, bu çok renkli. Onu bakıyorsan, onu senetkar ben taparım onu. Sen onu tapana kadar belki bizim kukla tiyatrının nümayendelerine keçid eliye, kolektive. İkbal buyurun. Buyurun Hemde Han buyurun. Festival devam eder hele. Teatrı ister özü ister de Mədəniyyət Nazirliyinin dəstəyiylə hər zaman hər il maraqlı layihələr eləməyə çalışır. Bu dəfə də qardaş Türkiyədən belə bir təklif gəldi və direktorumuz Rəşad Əhmədzadənin başçılığı ilə böyük nümayəndə heyəti artıq aprelin 22-sinə deyildiyi kimi orada bilirsiniz ki Türkiyədə böyük Atatürk'ün ənənəsini qoyduğu bir bayram var, uşaq günüdür və o gün Azərbaycan Dövlət Kukla Teatrı 2 tamaşa ilə Məlik Məmməd və sözsüz ki, marionet tamaşamız Müsyo Jordan və Dərviş Məstəri Şahlan Ankara şəhərində, sonra isə festivalın davamı olaraq İstanbul şəhərində böyük maraqla çıxış etdilər. Festivalın bağlanışı, maraqlı bir tədbirin bağlanışı da biz ev sahibi kimi Bakıya, bizim Azərbaycan Dövlət Kukla Teatrına təsadüf edir və 30-unda da tamaşa nümayişlərimiz olacaq, amma mayın 1-də festivalın bağlanış mərasimidir, əsr bayram ovqatı, ümumiyyətlə festivallar bayramdır. Onlar sənət insanlarını bir araya gətirməklə tamaşaçıların ünsiyyətini daha yaxşı yaradıcı mübadiləsinə nail olmağa çalışır. Və sözsüz ki, biz də bunu çalışacaq ki, icra eləyək və mayın 1-də çox maraqlı bir tədbir olacaq. Biz elə kuklaçılar buradaykən, bəlkə nəsə nümayiş etdirək, müştərək şəkildə nümayiş etdirək, hə? İbiş burada yanımızda. İbiş hazırdır. İbiş hazırdır. İbiş hazır. Azərbaycan dilində də danışa biləcəyik. Sadəcə köyləyin biraz uzun. İbişin 100 yaşı var. Azərbaycan dilində də danışır. Buyurun, eşidək qonaqlarımız. İqbal, buyurun. Mən öncə təşəkkür edirəm ki, hər zamanki kimi bizim uğurlarımızı, həmçinin də bizim qardaşlarımızın uğurlarını işıqlandırırsınız. Və burada mən ən əsas bir halı vurğulamaq istəyirəm ki, Qaragöz əslində, bax, gördüyünüz bu kuklalar adlanır ki, Qaragöz bunlardır. Bizim, bəli, bəli. Bizim orada gördüyünüz kimi festival iştirakçılarına belə bir ödül də verdilər. Və Qaragözün burada Hacivatla Qaragözün bu personajların da burada gördüyünüz kimi nümunələri var. Bunlar Azərbaycan Dövlət Kukla Teatrına təqdim olunan. Elə qonağımızda da var onların. Bəli, bəli. Bu əslində Qaragözün indi Bahadır bəy özü danışar bu barədə, amma Qaragözün səhnəsi tamam fərqlidir. İşıq, pərdə, onun burada qurulmağı biraz vaxt aparar. Ona görə də mən istərdim ki... Effekt baxımından deyirsiniz. Bəli, bəli, bəli. Təbii ki, Azərbaycan Dövlət Kukla Teatrında ayın 30-u həmin bu tamaşa oynanılacaq. Bağlanış mərasimində yox? Xeyr, bağlanış mərasimi ayın 1-i olacaq. Amma ayın 30-u 2 tamaşa olacaq ki, Qaragözlə Hacivat nağılı masalı olacaq. İndi Bahadır bəy bu kuklaların özəlliyi haqqında istərdim özü danışsın. Hoş gelmişsiniz. Hoş bulduk. Bahadır Bıyıklı ben. 25 yıldır kukla ve Karagöz sanatıyla ilgileniyorum. Karagöz, Türklerin Orta Asya'dan göçerken getirdiği gölge oyunu tekniğinin Anadolu'da harmanlanmış hali. Aha. Karagöz ve Hacivat yaklaşık 600 yıldır bu isimle, bu formatla, bu şekilde oynatılmaya devam etmektedir. Aha. Yani geleneksel Türkiye tiyatrosunun, halk tiyatrosunun en güzel, aha, en nadide, en özel bir sanatıdır. Biz de nacizane bu sanatı yaşatmaya, onunla beraber yaşamaya gayret ediyoruz. Karagöz ve Hacivat dönemin kıyafetleriyle, dönemin sesleriyle, o zaman toplumda yaşayan tüm halkların perdede
göründüğü, suret bulduğu bir hal. Karagöz daha halkı temsil eden, biraz daha her şeyi yanlış anlayan, biraz daha her şeye kendine muhalif olan bir tip. Hacivat da okumuş, iş bilen, işleri kolay yolla, akılcılıkla çözen başka bir tarafı temsil eden bir sanat. Hepsinin kendine has renkleri, sesleri var. Bir perde gerisinde bir ışık kaynağıyla, bir kandille, bir ışıkla tasvirlerin renklerinin perdeye kendi renklerinin yansıdığı bir gölge oyunu tekniği. Ama tamamen bir gölge şeklinde değil ama tüm renkler bu derinin içinden geçerek perdeye yansıyor. Şöyle baktığınız zaman içinde bir sürü delik var. Biz bunlara nevregan deliği diyoruz. Bu deliklerden perdeye bu figürün tüm silüeti yansıyor. Bunu oynatan kişiye hayali denir. Karagöz perdesi de bir hayal perdesidir. Biz de bu gösterimizi ayın 30'unda ve 1'inde Kukla Tiyatrosu'nda sahneleyeceğiz. Tüm Azerbaycan'da bu sanatı merak eden izleyicilerimizi de bekliyoruz. Bu bize mənə nəyi xatırladır? Bizim milli qəhrəmanlar arasında Keçəllə Kosanın... Onun kimi bir şey. Onun kimi yeni təxmini... Personajları. Personajlardır. Nəsə eləmək olar, göstərmək olar bununla bağlı indi. Tabii tabii. Karagöz biraz daha böyle ince bir sestir. Oo Karagöz'üm merhaba. Allah Allah Hacivat ne uyandırıyorsun sabah sabah yahu. Aman Karagöz'üm kalk can Azerbaycan'a geldik. Allah uyurken Azerbaycan'a mı geldik? Yahu çantanın içindeydik bir adam ne zaman geldik? Aman Karagöz'üm kalk hadi kalk. Bak bizi izleyen seyircilerimize şöyle bir haber verelim. Kendimizden bahsedelim. Tamam Hacivat ya tamam ya tamam ya. Efendim böyle kendine has tipleri var. Sesleri, konuşmaları var. Çok hem çocuklara hem de yetişkinlere hitap eden bir oyun. Bizim masallarımızı, efsanelerimizi, destanlarımızı Karagöz perdesinde hem mistik olarak hem dram olarak sahneliyoruz. Ustadan çırağa. Hem de yergin ki yumor olarak. Evet. Burada çizgi de yumor olmalıdır. Evet. Onu... Ustadan çırağa, çıraktan da tekrar başka nesillere aktarılan bir somut olmayan kültürel miras. Evet. Biz de Hadi Porazoğlu ustamızdan bu sanatı öğrendik, yaşatıyoruz, onunla beraber yaşıyoruz. Bir sonraki nesillere de, çocuklara, yetişkinlere de bu sanatı aktarmaya, öğretmeye gayret ediyoruz. Bugün de inşallah Azerbaycan'da olacağız. Karagöz'ümüzü göstermeye, tanıtmaya geldik. Herkese davet ediyorum. Buyurun. İsterdim Senem Hanım Atakan Bey'i de takdim etsin. Atakan Taşur, çok kıymetli bir kardeşimiz. İstanbul'da yaşıyor ama Azerbaycan'a 33. gelişi olduğunu söyledi. Bizim üst hocamızın konağı da oldu. Evet, Dostluk Kulübü Başkanı. Aynı zamanda Azerbaycan Türk Dostluğu. Kardeşlik evet, çok kıymetli bir ödül töreni düzenliyor. Azerbaycan Türkiye Kardeşlik Ödül Törenlerini düzenliyor kendisi. Yani Azerbaycan'daki kardeşlerimize bizim aramızda bir köprüdür kendisi aynı zamanda. Aynı zamanda da bizim festivalimizin tüm basın ve medya ilişkilerini takip eder. Aa, ne güzel. Çok kıymetli bir kardeşimiz kendisi. Hoş geldiniz. Efendim hoş bulduk. İyi yayınlar. Çok sağ olun. Can Azerbaycan'a geldik. Çok mutluyuz, gururluyuz. Burası bizim kendi vatanımız. Bu sene üçüncüsünü organize ediyoruz. Sanem Hanım ve Şafak Bey'in güzel kurmuş olduğu bu sosyal sorumluluk projesinde bir paydaş olarak yer aldığım için gayet ben de mutluyum. Üçüncü Hadi Poyrazoğlu Kukla ve Karagöz Festivali özellikle bir sosyal sorumluluk projesi olmasıyla birlikte bu geleneği dünyaya yaymak için birlik beraberlik çağrısı için kurulmuş bir projedir. Biz de kendi bireysel olarak yapmış olduğumuz organizasyonlarda katma değer sağlayarak daha çok bunları duyurmaya çalışıyoruz. Daha fazla insana ulaşmaya çalışıyoruz. Hem burada sosyal sorumluluk projesiyle beraber çocuklarımız hem eğleniyor hem de geleneğimizi diğer çağlara da ulaştırmak için bir arada buluşturuyoruz. Gururluyuz. Azerbaycan'dayız. İnşallah daha iyi yerlere gideceğiz. Ben müşterek olarak küçük bir epizodla təqdim etmək istəyirəm Şafak bəylə beraber. Elə milli kukla ve Türkiye'den gelen kuklayla beraber. İbiş hoş gelmişsin. Niye belə zəifləmişsin? Bəlkə biraz gedək bizim milli xörəklərdən, aşdan, pilavdan. Yeyək biraz qarına qulluq edək. Yahu ben seni çok özledim ya. Senin için geldim ben buraya. Beni gezdirecek misin? Ben seni çok severim dostum. Giderik gezerik seninle. Hadi hadi gidelim bizim yemeklerden dadak. Çok güzel lezzetli yemeklerimiz var.
Sabırsızlanıyorum. Dolmamızdan yersen, kitabımızdan yersen. Gedek gedek. Bizim kardeş Türkiye'ye bol salamlarımızı getiririm. Teşekkür ederim. Çok sağ olun. Ne yaxşı ki buradasınız. Gedek dostum, gedek. Oo, hadi gidelim dostum. Ya. Hey, hey, hey. Karagöz. Aman efendim, ben buradayım be adam. Aa, iyi bir şey buldunuz. Bizim efendim pabucumuz dama atıldı. Ben de buradayım ya. Bir dakika, iyi bir şey. Gösteriyi ben yapacağım ha. Tamam arkadaşım, gel sen de. Tamam ya, ben de geliyorum. Asıl gösteri ben yapıyorum. Sen gel asıl ya, Allah Allah. Aman efendim, ayın 30'unda ve 1'inde Karagöz'de buluşmak üzere. Hepinizi kocaman öpüyorum. Biz sizi öpürük. Dostlar gidek gidek. Hoş gelmişsiniz. Artık yemeklerimiz hazırdı. Ne güzel. Yağdan, plovdan, kaymaktan, fetirden, isti tendirde pişmiş her şeyimiz var. Bura bak, bura bak. Konaklarımıza hususi dikkat ve kaygı göster. Sen az ye, konağı bahaneyle böyle karnımı doldurursun. Teşekkür ederim dostlar. Çok sevindik gelişinize ve düşünürük ki bu tekçe bizde değil. Ümumiyyətlə bütün dünyada beşer övladına büyük bir sevinç bəxş edir kuklalar. Evet. Yəqin ki razılaşarsınız. Ve ayın 30'unda bir tamaşa gözlənilir. İstərdik Həmdə xanım barədə də məlumat verəsiniz. Artıq bayaq da qeyd elədiyimiz kimi ayın 30'unda kukla ve Karagözün maceralarla bir Türkiyənin milli teatr sənətinin nümunəsini izləmiş olacaqlar. Mayın 1-də isə festivalın bağlanış mərasimidir. 16:00-da festivalın rəsmi bağlanışı olacaq. Yəqin ki, ondan öncə də Türkiyəli kuklaçılar öz milli kukla sənətlərinin nümunələrini göstərəcək. Ümumilikdə isə bir şey deyim ki, yəni hər iki xalqın kukla sənəti, ortaq mədəni dəyərlər nə qədər çox olsa da fərqli üsluplardır və fərqli janrlardır. Mənə gəlir ki, bizim tamaşaçılarımız üçün də maraqlı olacaq və eyni zamanda deyim ki, qardaş Türkiyədə də böyük sevgilə qarşılandıq. Və tədbirin təşkilatçılarına, festivalın təşkilatçılarına təşəkkür edirik. Ümid edirik ki, bu davamlı olacaq. Çünki teatr, sənət ümumiyyətlə mübadilə ilə yaşayır. Çox sağ olun. Təşəkkür edirik sizə. Mən istəyirəm ki, Nalə, aktyorlarımızın da bir təəssüratını öyrənə, necə keçdi, fərqli idi mi, həyəcan var idi mi, yoxsa çox rahat, relaks şəkildə, necə oldu? Əslində biz çox da kənar bir yerə getmirdik. Bizə dost olan, arkadaş olan insanlarla bir yerə toplaşmışdı. Çünki artıq biz bir neçə ay bundan öncə Bursa'da da görüşmüşdük, başqa bir festivalda. Orada da fikirlərimizi bölüşmüşdük, danışmışdık, tanışmışdık. Yenə də onları gördük, bizə xoş oldu. Nə gözəl. Eşidək sizi də. Mənim üçün də çox xoş oldu. Çox gözəl insanlarla tanışdı. Çox sağ olun hər şeyə görə. Elə burada ekran qarşısında Sənəm Hanım, Şəfaq bəyə sizə çox təşəkkür edirəm. Hər zaman yanımızda oldular. Biz orada İtalyanlarla da, Almanlarla da, aktyorlarla çox gözəl münasibət qurduq. Onlar da çox gözəl insanlar idi və bizi izləyirlər. Orada da göstərir yəni bizim kanallar. Məlik Məmməd danışır yoxsa? Şaroda. Mən də əvvəla Kukla Teatrının rəhbəri Rəşad müəllimi qeyd eləmək istəyirəm. Təşəkkür eləyirəm ona və bütün kollektivimizə təşəkkür eləyirəm. Çox gözəl bir səyahətimiz oldu. Təşkilatçılara təşəkkür eləyirəm. Çox gözəl qarşılandıq. Gözəl insanlarla tanış olduq. Fərqli tamaşalara baxdıq, başqa ölkələrdən də olan tamaşalara baxdıq. Təcrübədir bunun özü. Bəli, təcrübədir, böyük təcrübədir. Dostlar, bəlkə ümumi olaraq bir kuklaların dili ilə bəlkə bir balaca bir... Mənim əziz balalarım, gəlin bura, gəlin, gəlin. Siz yaxşısı budur ki, elə kuklaların dili ilə danışasınız, gəlin bura. Əziz balalar, vaxtımız artıq yekunlaşır. Hamınıza çox sağ olun deyirəm. Həmişə siz gələsiniz, festivallarınız çox olsun, uğurlarınız bol olsun. Mənim də bu qoca qəlbim daim sevinsin. Sağ olun, sağ olun. Çox sağ olun. Siz də sağ olun, sizi görəndə biraz cavanlaşıram. Nə gözəl, ata, nə gözəl. Bax, biz iki dövlət, bir millətik. Ona görə də qardaşlarımızla birlikdə gözəl bir zaman keçirdik. Bəli, eşq olsun Azərbaycan-Türkiyə qardaşlığına və xanım xatun bir ifaçımız gələcək. Bəylər, Humaya Aslanova, Humaya Aslanova. Bizə mahnı töfə sərmağan eləyəcək, çox həyəcanlıyam. Buyursun. İbiş dinlə.
Söyle. Güzel hayat seven duyan ürektir. Ne demiş ki ben zarif bir çiçektir. Solmaz kardan yağıştan, geçer gayadan aştan. Solar sert bir bakıştan. Bir hoş sözden bütün alem değişer. Acı sözden saçlarıma dem düşer. Alışır.